Salam əziz uşaqlar, mən Günel Məmmədova. Bugün demək ikinci sinif yarpaq testindən test 35-i işləyəcəyik, səhifə 73 və 74-ü. Artıq məsələ həllərinə keçmişik, bəzilərimizin yaralı yerimizdə amma uşaqlar, yəni həqiqətən diqqətli olsanız, diqqətlə oxusanız çox asan çalışmalardır. Rəssam 47 rəsimdən 26-sını şagirdlərə, 11-ni müəllimlərə hədiyə etdi. Neçə rəsim hədiyə olunmamış qaldı? Yəni siz bunu keçən dəfə işlədiyimiz kimi mötərizəli misallarla da yaza bilərsiniz, adi hesablaya da bilərsiniz. Yəni iki üsulla da göstərim. Yəni 47-dən birinci 26-nı çıxıb sonra 11-ni də çıxa bilərsiniz və yaxud da 47 çıxılsın yazıb 26 üstəgəl 11 kimi də hesablaya bilərsiniz. Və yaxud da yəni 47 çıxılsın 26 ondan da çıxılsın o cavabından 11. Yəni, hər iki üsulda cavab eyni olacaq. İndi mən mötərizəli üsulla həll edirəm. 6-dan 26 üzərinə 11 gələndə eləyir 37. 47-dən də 37 çıxanda qalır 10. Yəni, 10 rəsim hədiyə olunmamış qaldı. İkinci məsələyə baxıram. Birinci rəftə 14, ikinci rəftə 17, üçüncü də isə birinci və ikinci rəftdəki qədər kitab var. Birinci və ikinci rəftdəki qədər kitab var. Üçüncü rəftdə, üç rəftdə cəmi neçə kitab var? Baxın, birinci rəftdə 14, ay 14 deyib 17 yazdım. İkinci rəftdə 17, üçüncü rəftdə də, yəni bunlar cəmi qədər. Yəni 14 üstəgəl 17 bərabərdir. 7 üzərinə 3 gələndə 11, 31, cəmi 31 dənə. Demək, indi üçünü bir yerdə hesablamalıyıq. 14-ün üzərinə 17 gələndə 31, 31-in də üzərinə yenidən 31 gələndə 62. 62 də B variantına uyğun gəlir. Yəni, cəmi 62 kitab var. Üçüncü məsələyə baxıram. Şiniyat evinə birlikdə 24 kilogram, o birində isə 39 kilogram olmaqla 2 yeşik ləbləbi gətirdilər. Ləbləblərin 26 kilogramı tort üçün sərf edildi. Neçə kilogram ləbləbi qaldı? Birinci uşaqlar, 24-ün üzərinə 39 gəlim görüm ki, cəmi neçə kilogramdır? 13, 1 yadda 6, 63. 63-dən demək 26-sını işlədiblər tort üçün. Demək 13-dən 6 çıxanda 7, 5-dən 2 çıxanda 3. 37 kilogram demək hələ ləbləbi qalıb, ləpə qalıb, belə deyək. Dördüncü tapşırıq. Şəkər fabriki bir gün ərzində 85 kisə şəkər istehsal etdi. Birinci gün 26 kisə, ikinci gün isə o qədər kisə şəkər satış üçün mağazaya paylandı. Fabrikdə neçə kisə şəkər qaldı. Demək, bir gün ərzində 85 kisə istehsal olunubsa, demək, birinci gün bu 85-dən neçəsi satılıb? 26-sı. Görək, nə qədər qalacaq? 15-dən 6 çıxanda 9, 7-dən 2 çıxanda 5, 59-u qaldı. İkinci gün də o qədər kisə, yəni 26 qədər, 26 kisə satılıb. 9-dən 6 çıxanda 3, 5-dən 2 çıxanda 3, yəni 33 kisə şəkər tozu qalıb. 5-ci tapşırığa baxıram. 3 bidonda 76 litr süd var. Birinci bidonda 26, ikinci bidonda 27 litr olar. Üçüncü bidonda neçə litr olar? Bunu da yəni 76 çıxılsın, 26 üstəgəl 27 kimi yaza bilərik. 26-nın üzərinə 27 gələndə hesablayaq 13, 1 yadda 2 üzərinə 2 gələndə 4, 1 yadda 5. Yəni 53 litr süd oldu. Sonra bu 76-dan 53 çıxan 3, 7-dən 5 çıxan 2. Cəmi 23 litr süd A variantı süd qaldı. Səhifəmi təmizləyirəm. 6-cı tapşırığa baxıram. 6. Avtobusda 51 sərnişindən 9-u birinci dayanacaqda endi. 51-dən 9-u artıq endi. 11-dən 9 çıxan 2, burada da qaldı 4, 42-si qaldı. 6 nəfər mindi. 42-nin üzərinə gəlirəm 6. 48 oldu. Sonra ikinci dayanacaqda 14 nəfər endi. 48-dən 14-ünü bu səfər çıxıram. 4, 4-dən də 1, 3, 34. 5 nəfər mindi. 34-ün üstünə gəlirəm, 5 eləyəcək. 39 sərnişin C variantı. Bu səhifə bitdi. 74-cü səhifəni tapaq.
Aha, burada. Yedinci tapşırıq. Yaşıl karandaşlar sarı karandaşlardan 18 ədəd çoxdur. Baxın, yaşıl karandaş var, yaşıl. Bir de sarı karandaşlar var. Sarı. Aha. Narıncı karandaşlar ise yaşıl karandaşlardan 20. Bir de narıncı var. Narıncı. Aha. Baxaq. Sarı karandaşın sayını verib burada. Sarı karandaş demək 28 ədəddir. Yuxarıda şəkilə baxın, 28 ədəddir. İndi yaşıl karandaşlar sarı karandaşdan çoxdur və 18 ədəd. Bu 28-in üzərinə, yəni mən 18 gəlsəm, yaşıl karandaşların sayını taparam. 8-in üzərinə 8 gəldi, 16, 1 yadda, 2-in üzərinə 1 gəldi, 3, 1 yadda, 4. Yəni 46 ədəd yaşıl karandaş var. Narıncı karandaş isə yaşıldan 27 dənə azdır. Yəni bu 46-dan da çıxaram 27-sini. Çıxılsın 27. O da bərabərdir. 16-dan 7 çıxanda 9, 3-dən 2 çıxanda 1. 19 ədəddə demək narıncı karandaş var. C variantı doğru cavabdır. 8-ci tapşırığa baxıram. Avtobusda 45 nəfər sərnişin var. Birinci dayanacı 10 nəfər minib, 20 nəfər indi. Yəni 45-in üzərinə 10 gəldi, elədir. 55. Demək 20 nəfər denib də 55-dən də çıxıram 20-sini, qalır 35. Aha, avtobusda neçə nəfər qaldı? 35 nəfər. B variantı. 9-cu tapşırıq. Temurun atası 44 yaşındadır. Ata 44 yaşındadır, yazdım. Anası isə atasına 7 yaş kiçikdir. Ana. Yəni 44-dən çıxaram 7-sini. 14-dən 7 çıxana 4, burada da qaldı 3. 37 yaşındadır. Teymurun valideynlərin yaşları cəmi neçədir? Yəni 44-ün üzərinə gəlirəm 37-nə. Demək 7 üzərinə 4 gəldi 11, 1 yadda, 4 üzərinə 3 gəldi 7, 1 yadda 8. 81 B variantıdır. Keçirik növbəti 10-cu tapşırığa. Nərgiz texnologiya dərsində bilərzik hazırlamaq üçün 35 ədəd qırmızı muncuq, 30 ədəd mavi muncuq gətirdi. Aha. Demək, bilərzik 35 ədəd qırmızı gətirib, 30 ədəd mavi muncuq gətirib. Mavi muncuqlardan nə qədər, yəni kvadrat qədər, qırmızı muncuqlardan isə 3 bucaq qədər istifadə olundu. Sonda isə cəmi yaşıl qədər muncuq qaldı. Demək, gəlin birinci fikirləşək ki, baxın, 35-in üzərinə cəmi 35 yəni qırmızı gətirib, 30 da mavi gətirib. Yəni bunun cəmi 65 ədəd demək muncuğu var. Bu nə qədərsə istifadə eləyib, nə qədərsə də qalıb. İndi baxın, bizdən də istəyir ki, demək bunun istifadə elədiyi qırmızı muncuqlar və mavi muncuqların sayını tapaq. Əgər məsələn, indi bir dəqiqə baxaq, bir fikirləşək. Əgər məsələn, mavi muncuqlardan kvadrat qədər, qırmızı muncuqlardan üst bucaq qədər istifadə olundu. Sonda isə cəmi dairə qədər muncuq qaldı. Əgər məsələn, bunun istifadə elədiyi 60... Baxın, 65 ola bilməz, 66 da qəti surətdə ola bilməz. Niyə ola bilməz? Uşaqlar, axı bu istifadə eləyib. Yəni, biz istifadə elədiyi, baxın, 30-un üstünə, yəni gətirdiyi muncuqları ilə toplayanda 65 alınır. Axı, 65-dən az bir rəqəm olmalıdır ki, məsələn, baxın, sizin, belə deyim, 10 dənə qələminiz var. Gəlirsiniz 10 qələmdən, neçəsini isə istifadə dostunuza verirsiniz. Evə gedəndə, axı, sizin qələminiz azalmış olur. Burada 65 və 66 qəti surətdə ola bilməz. Yəni, o yəqin ki, ya 3 mavi, 2 qırmızı, ya 4 mavi, 1 qırmızı istifadə edib ki, onun, yəni 5 dənə cəmi muncuq istifadə edib ki, onun 60 muncuğu qalsın. Yəni, A variantı doğru cavabdır. 11-ci tapşırığa baxırıq. Şagird birinci gün 15 məsələ, ikinci günü birinci gündəkindən 10 məsələ çox, üçüncü gün isə ikinci gündəkindən 6 məsələ az məsələ həll etdi. Şagird üçüncü gün neçə məsələ həll etdi. Oxuyanda həqiqətən adamın başı qarışır, amma yazaraq yazacaqsınız birinci, ikinci və üçüncü. Baxın, belə yazaraq asanlaşdıracaq. Birinci gün nə qədər istifadə elədi?
15 məsələ. İkinci gün bu birinci gündən 10 məsələ çox. Yəni 15 üzərindən 10 gələcəksiz 25 məsələ həll elədi. Üçüncü gün isə ikinci gündəkindən 6 məsələ az. Yəni 25-dən 6 çıxacaqsız, qalacaq 19 məsələ. Şagird üçüncü gün cəmi, demək C variantı 19 məsələ həll edib. Sonuncu məsələyə də baxaq. Evdəniz çantaya 35 manat, dəftərə çantaya verdiyi pula 30 manat az. Yəni, çantaya 35 manat veribsə, dəftərə çanta 30 manat azdırsa 5 manat da verib dəftərə. Kitaba isə dəftərə verdiyi pulla 10 manat çox pul. Yəni 5 manat veribsə 10 manat çoxdursa, onun üstünə 5 gəlir, eləyir 15 manat. Evdəniz kitaba nə qədər pul xərclədi? Yəni 15 manat A variantı. Belə, yəni 35-dən burada həllində yazım. 35 çıx 30 bərabərdir 5. Burada da 5 üstə gəl 10 bərabərdir 15 olacaq. Bugünlük bu qədər. Növbəti videoda görüşərik. Hələlik.